Deməli dostlar, yoncanı gətirmişik, gəri bilişib qalmışıq burada. 2 lapet yonca. Qardaşdakı sənandı. Ha, burada batmışıq. Ve bu da gəlir, Vüsaldı. Saman gətirir ki, ataq arxın içinə çıxaq buradan. Traktor bir tərə çıxartmışıq. Traktoru bir tərə çıxartmışıq. Bataqlıqdan. Şimdi lafetleri çıkartmak istedik. Həm o otaq oraya şəmi, deyə arxadadır yeri, arxadadır. Gaz ver, gaz ver. Zırmaqlıyır ya yeri, kapuanın canavarı. Kas kessin korma. Ha, şu, da korsu yok. Elçe savaştı.